Doktor salam, axşamın Salam, axşamın xeyir xanım, xoş görmüşük. Ay doktor, mənim ayağımın altında yanğı var. Nə qədər müalicələr alıram. Hə, ayağımın altında yanğı var doktor. Nə qədər müalicələr alıram ona. Bəli. Sağalmır. Yenə də yanğı olur axşamlar. Aha. Neçə yaşınız var xanım? Ay doktor? Hə? Neçə yaşınız var? 59 yaş. Şəkər xəstəliyi var mı? Yox, yox. Aha. 59 yaş var doktor. Siz onu damarları yoxlatmışsınız mı Dopplerdən xanım? Ayaq damarlarınızı yoxlatmışsınız mı? Yoxlatdırıbdır, yoxdur heç nə damarlar. Hə, yoxlatdırıbdır, biraz yağlanma var idi damarlarda. Ayrı problem yoxdur. Elə yağlanma olur da, orada gedən qanın, gədənin qanın miqdarı azalır. Xanım, mən də sizə məsləhətlər verəcəm, nə etmək lazımdır. Çox sağ olun sualınıza görə. Ayaq altında o xanımın dediyi yanmalar olur bir neçə şərtdə. Şəkər xəstəliyi olanda, sonra varikoz damar xəstəliyində, ən çox sinir xəstəliklərində olur. Onurğa sütununda və ya diz oynağında problem olanda, topuqda problem olanda və yaxud da ki, ayağın altında özündə orada o loru dilinə desək, deyir insanlar, mənim ayağımda duz yığılıb, deyir, əlim vurur. Yeriyəndə elə bilirəm ki, xırın üstündə gəzirəm, sərt bir yerdə gəzirəm. Bütün hallarda ayaqda olan o yanmaları götürmək üçün arı zəhərinə əvəz eləyən heç nə yoxdur. Sizə də məsləhət görürəm, indi siz arı zəhərini gərək onda gələsiniz bizə, biz eləyək. Gicdikənlə dalayın, ondan başqa hər gün, gündə 3 dəfə alma sirkəsindən ayağınızı yağlayın. Bundan başqa, təbii ki, yod kletka eləyin və ayağınızı isti suya qoyun əvvəlcə. Dəniz suyundan, dəniz duzundan, dəniz duzu həll eləyin, ayağınızı isti suya qoyun, altı yumşalsın. Yumşalandan sonra, təbii ki, o dediyim kimi yod kletka eləyin. Sonra isə pereksinə ayağınızın altına kompres qoyun. Və yaxud da ki, pereksi həll edin, ayağınızı həmin vannaya salın. Sonra isə dediyim kimi bir mənalı şəkildə bunları aradan qaldırmaq üçün arı zəhəri əvəzsizdir. Nə qədər insanlarımızı biz ondan azad edirik. Mütləq birinci növbədə də alma sirkəsi yadınızdan çıxmasın. Sonra nəticəsini mənə deyərsiniz, yaxşı olsa da deyərsiniz, narahatçılıq qalsa da yenə deyərsiniz, qaydasına salacaq. Yəni o bizim klinikada o məsələ həll olur, öz həllini tapır.